ABŞ paytaxtı Vaşinqtonda Azərbaycan Demokratik Respublikasının yaranmasının 97-ci il dönümü münasibətilə tədbir keçirilib. Azərbaycanın ABŞ-dakı səfirliyi tərəfindən təşkil edilən tədbirdə Birləşmiş Ştatlar Administrasiyasının yüksək səviyyəli rəsmiləri, Konqres üzvləri, Vaşinqtondakı diplomatik korpusu nümayəndələri, Azərbaycan Türk icmalarının üzvləri iştirak edib. Tədbir Amerika Birləşmiş Ştatları və Azərbaycanın milli himnləri ilə açıldı. Qonaqları salamlayan Azərbaycanın ABŞ-dakı səfiri Elin Süleymanov 97 il bundan əvvəl Müsəlman Şərqində ilk demokratik respublika olan Azərbaycan Cümhuriyyətinin qurulmasının əhəmiyyətini qeyd etdi. O, irqindən, dinindən və cinsindən asılı olmayaraq, ayrı seçkilikdən azad bir respublika quran Azərbaycan xalqının Amerikalılara oxşar istəklər və dəyərləri bölüşdüyünü vurğuladı. Səfir Elin Süleymanov müstəqilliyini bərpa etmiş Azərbaycanın ABŞ və başqa ölkələrlə dostluq və güclü tərəfdaşlıq münasibətləri yarada bildiyini və bu münasibətlərdən bəhrələndiyini bildirdi. ATƏT-in Minsk qrupunun Amerikalı həmsədri James Warlick Azərbaycan xalqına Respublika günü münasibəti ilə təbriklərini çatdırdı. First, let me offer my congratulations to the people of Azerbaijan on the eve of Republic Day. O, Qarabağ problemini də vurğulayaraq münaqişənin tezliklə sülh yolu ilə həll olunmasını arzuladı. Vaşinqton bələdiyyəsinin nümayəndəsi Vaşinqton şəhərinin meri Muriel Elizabeth Bofserin Azərbaycanın Respublika günü münasibəti ilə təbrikini oxuyaraq sənədi Səfi Elin Süleymanova təqdim etdi. Fərmanda 1918-ci il mayın 28-də yaranmış Müsəlman Şərqində ilk parlamentar respublika olan Azərbaycanın Birləşmiş Ştatlar da daxil olmaqla bir sıra dövlətlər tərəfindən tanınması, Azərbaycan və ABŞ arasında qurulmuş möhkəm əlaqələrin durmadan genişlənməsi ilə ölkənin beynəlxalq təhlükəsizliyə töhfə verməsi kimi faktlar göstərildi. Tədbirdə iştirak edən Vaşinqtonda yaşayan azərbaycanlılar respublika günü ilə bağlı ürək sözlərini Amerikanın səsi ilə bölüşdülər. Bugün bizim Azərbaycanımızın müstəqilliyinin keçirilməsi məqsədində bura toplanmışıq və mən ümid edirəm ki, Azərbaycan bundan sonra 100 il daha müstəqil olacaq və bu bayramlar daha çox olacaq və biz burada qərib yerdə Azərbaycanımızın bu günündə bir yerdə olmamız, baxın gör, nə qədər burada insanlar var və bu çox, biz çox sevindirir və bizim eyni zamanda çiğnimizə çox böyük məsuliyyət qoyur ki, biz dərk etməliyik ki, bizim Azərbaycanımız müstəqildir və biz hər bir vətəndaş olaraq Azərbaycanımızın gələcəyi üçün çalışmalıyıq ki, Azərbaycan tam inkişaf eləsin və daha da müstəqilliyini qorusun. Bugün 28 may Azərbaycanın Respublika bayramıdır. Bu bayramla əlaqədar biz hamımız yığışıb burada şənlik edirik. Bu bayram ən gözəl bayramlardan biridir və bu bayramla əlaqədar mən bütün xalqımızı ürəkdən təbrik edirəm. Hamıya uzun ömür, əmin-amanlıq arzu edirəm. Bayramınız mübarək olsun. Bugün 28 mayıs Azərbaycanın Cümhuriyyət Bayramı günüdür və bu bayramı, böyük bayramı Azərbaycan Türk xalq millətinə təbrik arz edirəm. Tədbir Azərbaycan musiqiləri, rəqslər və ziyafətlə başa çatdı. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.